Gəncədə kriminal aləm üzvləri arasında baş verən silahlı insidentdə adam bıçaqlamaqda təqsirləndirilən Gəncəli Püsük ləqəbi ilə Vüsal Süleymanov və Faris Səmədovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bu hadisə ilə bağlı heç bir rəsmi məlumat açıqlama olmayıb. Bu səbəbdən Gəncə şəhərinin kriminal vəziyyətinə nəzarətlə bağlı baş verən bu cinayətin bütün detalları ictimaiyyətə qaranlıqdır. İttiham haqqında qeyd olunur ki, 9 yanvar 2018-ci ildə Gəncəli Püsük, Fariz Məmmədov və bir neçə istintaqa məlum olmayan şəxslərlə kriminal aləmdə özünü tanıdan Gəncəli Firdovsi kimi tanınan avtoritetin adamları ilə Göygöl rayonu Qızılca kəndi ətrafında görüşüblər. Söhbət zamanı qarşı tərəfə öz güclərini göstərmək məqsədi ilə Vüsal Süleymanov və Faris Səmədov tərəfindən silahdan havaya atəşlər açılıb. Mübahisə zamanı Vüsal Süleymanov Gəncəli Firdovsinin tərəfdarı olan Ruslan Əskərovu bıçaqlayıb. Hadisə zamanı tərəflər hadisə yerindən uzaqlaşıb. Hadisədən bir il keçəndən sonra Gəncəli Püsük polis əməkdaşları tərəfindən Bakı şəhər Xəzər rayonunun Mərdəkan qəsəbəsində saxlanılaraq istintaqa təhvil verilib. Şahidlərin istintaqa verdiyi ifadələrdən məlum olub ki, mübahisəyə səbəb Gəncə şəhərinin kriminal vəziyyətinə kimin baxılması ilə bağlı olub. Şahidlərin ifadəsində qeyd edilir ki, 2018-ci ildə Lotu Quli ləqəbli Nadir Səlifov Gəncə şəhəri üzrə Püsükü təyin edib. Lakin Lotu Qulini qanuni oğlu kimi tanımayan Gəncəli Firdovsi bu proqona etiraz edib. Gəncəli Firdovsi kriminal aləmdə çox tanınmış və nüfuzlu avtoritet kimi qəbul edilir. Bu səbəbdən tərəfdarlar arasında qarşıdurma olub. Faktla bağlı Vüsal Süleymanov və Faris Səmədov Cinayət Məcəlləsinin 29.120-ci qəsdən adam öldürməyə cəhd 221-ci xuliqanlıq maddələri ilə ittiham olunub. Məhkəmədə danışan Gəncəli Püsük özünü ittiham üzrə təqsirli bilməyib. O deyib ki, hadisə baş verən zaman orada olmayıb, ümumiyyətlə orada iştirak etməyib. Hadisə barədə ümumi olaraq yaşadığım şəhərdə gəzən söhbətlərdən eşitmişəm. Ruslanı əvvəllər tanımışam. Onunla münasibətim çox yaxşı olub. Aramızda əvvəllər davadalaş, mübahisə olmayıb. Qızılcada davanın nə üstündə olduğunu bilmirəm. Hadisə günü anamı xalamgildən evə gətirmişəm və bütün günü evdə olmuşam. Vüsal Süleymanov məhkəmənin diqqətinə çatdırıb ki, onun hər hansı kriminal qruplaşma ilə əlaqəsi olmayıb. Hadisə günü xəsarət alan Ruslanı mən vurmamışam. Onun vurulması ilə bağlı hər hansı əlaqəm yoxdur. İttihamlar saxtadır. Bəraət verilməsini xahiş edirəm sizdən. Digər təqsirləndirilən Faris Səmədov da özünü ittiham üzrə təqsirli bilməyib. O qeyd edib ki, Gəncədə Qugu ləqəbli qurbanın məclislərin birində onu faizə pul verən şəxs kimi adlandırdığını eşidib. Bu söhbət mənə çatandan sonra Quguya zəng elədim. Görüşmək istədiyimi bildirdim. Görüş barəsində razılaşsaq da, o görüş yerinə gəlmədi. Yenidən Quguya zəng elədim. Telefonda da ona bildirdim ki, faiz məsələsi söhbətinə görə görüşmək istəyirəm. Mənim barəmdə faizə pul verən şəxs sözünü deyib demədiyini aydınlaşdırmalıyıq. Lakin qurban görüş yerinə gəlmədi. Sonra tanış uşaqlarla görüşmək üçün çayxanaya getdim. Bir müddət sonra Qələbə parkında yerləşən çayxanadakı uşaqların harasa durub getdiyini gördüm. Maraqlananda bildim ki, hamısı Göygöl rayonunun Qızılca kəndinə gedirlər. Avtomobilimə minərək həmin kənd istiqamətində getdim. Yol boyu irəlidə çox sayda avtomobillərin və insanların olduğunu gördüm. Bir müddət sonra oradakıların ora-bura qaçdığını müşahidə etdim. Avtomobildən düşüb nə baş verdiyi barədə maraqlandım. Dedilər ki, hadisə vaxtı silahdan istifadə olunub və havaya atəş açılıb.
Avtomobilmə minib Gəncə şəhərinə qayıtdım. Təqsirləndirilən şəxs qeyd edib ki, sonradan uşaqların, onun və Qugu ləqəbli qurbanın söhbətinə getdiklərini öyrənib. Qurban ora gəlmədiyinə görə, söhbətin məcrası həbsxanada olan şəxslərin Gəncə şəhərində nüfuz dairəsinin müəyyən edilməsi istiqamətində dəyişib. Həmin vaxt isə orada bir nəfər şəxsin bıçaqlandığını eşitdim. Artıq hadisə ilə bağlı polisə çağırılmalar başlanıldı. Bu səbəbdən Gəncədən Bakıya gəldim. Bir müddət sonra barəmdə axtarış verildiyini öyrəndim. Gəncəyə gələndə Türklər qəsəbəsində polis əməkdaşları məni tutub idarəyə gətirdilər. Faris Səmədov deyib ki, hadisə zamanı Ruslan Əsgərovun kimin tərəfindən bıçaqlandığını bilmir. Mən hadisəni görməmişəm. Ümumiyyətlə Ruslanı tanımıram. Heç vaxt görməmişəm. Məhkəmədə zərər çəkmiş şəxs qismində danışan Ruslan Əsgərov deyib ki, 9 yanvar 2018-ci il tarixində təxminən saat 19 radələrində Gəncə şəhərində Pasioka adlanan ərazidə yerləşən tez-tez getdiyi parka gəlib. Orada tanımadığım şəxslərin Pasioka uşaqları ilə dava-dalaş etmək istədiyini gördüm. Sonradan dava etməyə toplaşmış şəxslər dağıldılar. Həmin vaxt onların davanı davam etməyə Göygöl rayonunun Qızılca kəndinə getdiyini eşitdim. Tanımadığım bir taksiyə minərək ora getdim. Qızılca kəndinə çatdıqda orada təxminən 10-12 maşının və xeyli sayda şəxsin yığıldığını gördüm. Həmin şəxslərə yaxınlaşaraq onlara Gəncənin balaca şəhər olduğunu, hamının səhəri günü üz-üzə çıxacaqlarını bildirdim. Bu zaman da orada olan şəxslər mübahisə etdilər, əlbəyaxa olmağa başladılar. Mən onlara iradlarımı bildirdim. Həmin anda tanımadığım şəxslərdən biri bıçaqla qarın nahiyəmə vurdu və yerə yıxıldım. Xatırlamadığım uşaqlardan biri öz maşınında məni xəstəxanaya gətirdi. Məni bıçaqla vuran adamı tanımıram. Ruslan Əsgərov bildirib ki, Qızılca qəsəbəsində Vüsalı görməyib. Farizi tanımır. Orada olub-olmamasını xatırlamır. Hadisə yerinə getməyinin səbəbi mübahisə edən tərəfləri aralamaq olub. Onu vuran Vüsal olsaydı, onu tanıyardı. Söhbətə Gəncəli Firdovsinin tərəfindən gəlməyib. Sonra Ruslan Əsgərov məhkəmənin diqqətinə çatdırıb ki, iki təqsirləndirilən şəxslə barışıb. Onlara qarşı hər hansı tələbi də yoxdur. Lakin hakim Faris Səmədovun da ifadəsini və Vüsal Süleymanovun verdiyi ifadəsində hadisə yerində olmamasını, zərər çəkmiş şəxsə xəsarət yetirməməsini, məsuliyyətdən boyun qaçırmaq məqsədi güddüyündən həqiqətə uyğun hesab etməyib. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Vüsal Süleymanovun və Faris Səmədova verilən ittihamlar dəyişdirilib. Belə ki, onlara qarşı irəli sürülən cinayət məcəlləsinin 29.120-ci qəsdən adam öldürməyə cəhd, maddəsi cinayət məcəlləsinin 126-cı qəsdən sağlamlığa zərər vurma maddəsinə tövsif edilib. Məhkəmənin hökmü ilə Gəncəli Pusyuk 8 il, Faris Səmədov isə 6 il 6 ay müddətinə azadlıqdan məhrum ediliblər. Məhkəmə istintaq dövründə barəsində polis nəzarəti qəti imkan tədbiri seçilən Faris Səmədovu məhkəmə zalında həbs edib. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.